Astara mətbəxi deyəndə ağla gələn ilk yeməklərdən biri ləvəngi olur təbii ki. Amma burada ləvəngidən başqa maraqlı təamlar da var. Bunlardan biri də qozlu küküdür. Kükünün əslində elə ləvəngi kimi bir çox növləri var. Aşağı mən qozlu kükünün dadına baxmamışam. Qoz çünki məndə həmişə şirniyyat təsiratı yaradır. Tapşırığımızda da izləyicim yazıb ki, Astarada ləvəngidən başqa nə yeyə bilərik? Elə fikirləşdim ki, ən yaxşısı kükünün dadına baxmaqdır.